vətənin sevməyən insan olmaz. Olsa da, o şəxsdə vicdan olmaz. Vətəni canı qədər sevən belə oğullardan biri haqqında söhbət açmaq üçündür bu müqəddəməm. Vətənin harayına yetişən oğullardan biri idi Talih Kərimov. Kərimov Talih Adiloğlu 1985-ci il martın 6-sında Sumqayıt şəhərində anadan olub. 1992-1995-ci illərdə Sumqayıt şəhərinin Corat qəsəbəsində 7 nömrəli tam orta məktəbdə, 1995-2003-cü ildə isə İstedad Liseyində təhsil almışdı. Liseyi əla qiymətlərlə bitirərək, 2003-2007-ci illərdə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbində təhsil alıb. Kəşfiyyatçı ixtisasına yiyələnərək 5 il Murov dağda kəşfiyyatçı kimi fəaliyyət göstərmişdi. İşlədiyi müddətdə özünün hərbi taktikası, döyüş qabiliyyəti və hərbi savadı ilə rəhbərliyin xüsusi rəğbətini qazanmış, müəyyən təltiflərə layiq görülmüşdü. Daşkəsəndə, aprel döyüşlərində Tərtər, Lələtəpə istiqamətində gedən döyüşlərdə kəşfiyyat rəisi kimi xidmət göstərmişdi. Bu döyüşlərdə 3 gün mühasirədə qalmış, lakin düşmən əlinə keçməmişdi. Ermənilərlə danışığa girərək döyüş meydanında həlak olmuş əsgərlərimizin meydlərini çox böyük çətinliklərlə onlardan ala bilmişdi. Rəhbərlik onun dincəlməsi məqsədi ilə təyinatını Bakıya versə də, o cəmi 8 ay Bakıda qaldıqdan sonra cəbhədəki gərginliyi nəzərə alaraq könüllü şəkildə Beyləqana getmişdi. Göstərdiyi rəşadət və igidliyə görə Müdafiə Nazirliyində kəşfiyyat rəisinin müavini vəzifəsinə irəli çəkilmişdi. Talih Kərimov ingilis, fars, rus və fransız dillərini yaxşı bilən, həm də döyüş sahələrini üçün xəritə çəkmə üzrə gözəl mütəxəssis idi. 27 sentyabr hadisələri başlayan gündən özünə yer tapmayan Talih dərhal Horadizə yollandı. Daha sonra Füzuli, Hadrut, Zəngilan, Cəbrayıl rayonundakı döyüşlərdə baş zabit kimi fəaliyyət göstərdi. Talih Kərimov 22 oktyabrda Qubadlıda kəşfiyyat rəisinin yaralandığı səbəbindən onu əvəz etməli oldu. 30 oktyabrda Qubadlının işğaldan azad olunması uğrunda gedən döyüşlər zamanı düşmən gülləsinə tuş gələrək qəhrəmancasına şəhid oldu. Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsində xüsusi xidmətlərinə və işğal olunmuş ərazilərin azad olunması zamanı düşmənin məhv edilməsi üzrə qarşıya qoyulmuş döyüş tapşırığının yerinə yetirən zamanını göstərdiyi qəhrəmanlıq nümunəsinə görə, həmçinin hərbi qulluq vəzifəsini yerinə yetirən zamanı igidliyin və mərdliyin nümayiş etdirilməsinə görə, Talih Kərimov ölümündən sonra Qarabağ ordeni, Vətən uğrunda medalı və Qubadlının azad olunması medalı ilə təltif olunmuşdur. Ruhun şad olsun, cənab mayor. Şəhadətin mübarək şəhid qardaşım Talih.